Allah insafsız ya, belə şey olar. Yararsız torda elə istəyələ elə atırlar ki, hə? Bütün balıqlar qırılsın. Ay belə şərəfsizlik olmaz. Baxın balıqçı dostlar, balıqçı yoldaşlar. Qurbanın Allah köməyi olsun. Əziyyət çəkdi, bir yaxdan nə da nə qədər artırı çıxmır. Gözcə qurma. Çək bəli. Baxın yoldaşlar, topa atıblar toru. Baxın görün, nə qədər balıq məhv eləyiblər. Bu nədir? Aa, karasar şey diridir. Görün, baxın. Daşı bağlayıblar. Bax, daşı bağlayıblar, bax belənsinə. Toru da belənsə yararsız toru da müxtəlif atıblar ki, həvəskar balıqçıların qırmaqları ilişsin. Qırılsın. Hətta baxın, görün üstündən nə qədər balıq məhv olub. Görün nə qədər balıq məhv olub. Qara şeydir, diridir, o götürür. Qara lazım, deyilmi? Götür, o diridir. Belə ədalətsizlik olmaz. Belə alçaqlıq olmaz. Qalacaqları açıb buraxmaq lazımdır. Yox, açıb buraxmaq lazımdır. Onları bir-bir. Hə, yazıqdır. Onlar getsin, bir bağda yerə sağol özüm. Sən nə oynayın? Görən o avçaqam yerdən. Bax belənsinə qardaşlar. Görürsünüz hər gün bizim başımıza nələr gəlir. Gör belə şərəfsizlik olmaz. Keçən dəfə burada sim çəkilmişdi. Əziyyətlə simləri təmizlədik. Daşları təmizlədik. İndi də toru bükdəliyiblər, bağlayıblar. Ucuna da yekə ağır bir daş bağlayıblar. Bıraxıblar sua. Bu belə də şərəfsizlik olmaz ya, alçaqlıqdır bu, Allah hamd olsun. Görürsünüz üstündə nə qədər xırda-xırda balıqlar. Hamısı da qalıb iylənib, zay olur. Bax iylənib, bax dostlar. Görün balığın gözü şişib. Gözü şişib. Bax bu burada, bax ölüb, bax iylənib. İylənib. Balıqların hamısı iylənib. Baxın, baxın dostlar. Bax, kubik açıldı, düşdü. Bax. Bu nədir? Hiş, iylənib. Şərəfsizlər. Şərəfsizlər. Buna baxa, bir kilodan yuxarı olar o suda. Buna baxa.